f(x) = (2x^3 + 5x^2 - 7)^8 funksiyası verilib. Bu funksiyanın x-a nəzərən törəməsini tapmalıyıq. Verilmiş funksiya mürəkkəb funksiya kimi baxa bilərik. Gəlin diaqram vasitəsilə göstərək. Aşağıdan yazaq. Deyək ki, x ilə başlayırıq. Dəyişəni x olan funksiya verilib. Mövtezədəki ifadə 2*x^3 + 5*x^2 - 7-dir. Gəlin bu hissəni diaqramda yazaq. Funksiya sadəcə 2x³ + 5x² - 7 olsun. Buna u funksiyası deyək. X dəyişəninə verilən qiymət nə olsa, u 2 vur həmin qiymət üstü 3 + 2 vur həmin qiymətin kvadratı - 7 olacaq. Həmin qiyməti ümumi olaraq x yazsaq, nə alırıq? ux = 2x³ + 5x² - 7 alarıq. Eyni rənglə yazım ki, daha anlaşılan olsun. 2x^3 + 5x^2 - 7. Ux bu ifadəyə bərabərdir. Hələ bitmədi. Fx-i hesablamalıyıq. İndi bu ifadəni digər funksiyaya daxil etməliyik. Sonradan da onu 8 qüvvətinə yüksəltməliyik. Bunu başqa funksiyaya daxil etməliyik. Bu funksiyanı V adlandıraq. Kvadrat daxil olunan ifadənin qiyməti təmsil edir. Burada daxil olunan qiymət nə olarsa, onun 8-ci qüvvətinə yüksəltməliyik. Nə alırıq? Görək sonda nə alınır. V Ux alırıq. Ya kod bunu V mötərizədə 2x³ + 5x² - 7 olaraq yaza bilərik. Ya da elə 2x³ + 5x² - 7 üs 8 kimi yaza bilərik. f(x) buna bərabərdir. Gördüyünüz kimi f(x) u və v-dən ibarət mürəkkəb funksiya şəklində götürülə bilər. Bu f(x)-ə bərabərdir. f(x) = v(u(x)) kimi yazsaq Açıq-aydın görünür ki, zəncir qaydasını burada tətbiq edə bilərik. Zəncir qaydasına görə, f'(x) v-nin u-ya nəzərən törəməsinə bərabər olacaq. v'(u) x v-nin u-ya nəzərən törəməsi vur u-nun x-a nəzərən törəməsi. u'(x). İndi gəlin v'(u) x ux və u'(x)-in nəyə bərabər olduğunu tapaq. Bilirik ki, u(x) 2x^3 + 5x^2 - 7-yə bərabərdir. Uğştrıq x-i isə əsas xassələrdən istifadə etməklə törəməsini alaraq tapa bilərik. 3 vur 2 6 edir. 3-1 alınır 2. 6x-in kvadratı üstəgəl 5 vur 2 10. x üstü 2-1, yəni 10 üstü 1 yaxud eləcə 10x. Sabitin də törəməsi 0-dır. Yazmaya bilərik. Uğştrıq x buna bərabər oldu. V-i x-i daxil etsək, Vx x üstü 8-ə bərabər olar v'x isə 8x üstü 7 olar. v'ə ux-ı daxil etsək, v'ux 8 * ux üstü 7 olar. v'ə nə daxil etsək, onun 7-ci qüvvətinə yüksəldib 8-ə vurmalıyıq. Bu da bərabərdir 8 * bu ifadə. ux bərabərdir 2x üstü 3 + 5x-ın kvadratı - 7. Bax belə f'(x) = buna. Bu da bərabərdir buna. 8 * 2x^3 + 5x^2 - 7^7 * u'(x), yəni 6x^2 + 10x. Zəncir qaydası ilə bir neçə dəfə törəmə aldıqdan sonra bunların hamısını yazmağa ehtiyac qalmayacaq. Beyninizdə edə biləcəksiniz. Xarici daki mavi funksiyanın daxilindəkinə nəzərən törəməsini tapacaqsınız. x^8-in x-a nəzərən törəməsini tapsaq, 8x^7 olardı. Lakin xaricdəki funksiyanın daxildəki funksiyaya nəzərən törəməsini alırıqsa, x-ın əvəzinə u x olmalıdır. 8 vur bu daxildəki ifadə üstü 7 vur daxildəki ifadənin törəməsi. Bu da 6x kvadratı üstə 10x edir.